Kurban Mehmet'im sen kimsen, gidip otursan Londra'da. Sen türmede yatırsan, çıkıpsan, olursan türme şeyi. Sonra da gidip otursan Londra'da, arzığa geleni yazırsan, arzığa geleni deyirsen. Ben o yazdıklara da, dediklere de, hamısına kulak asmışsam. Birisi düzgün değil, düzgün informasiyet değil. Aslında sen kimsen, sen hiç kimsen, sen beter hainisin. Sen burada çıkışında deyirsen ki, televizyonda milletin masalında kişi yoktu. Bir de sözlere dikkat edeceğim. Masalda kişi de var, sen kabağa da çıkar. Sen tuhum var, kişilikin var, gel masallıya o sözü deyin. Oturursan Londra'da seni kim sermayeleştirir, sen kim maliyeleştirir, o da bize bellidir. Sen beten kahrisin. Geç tez sen güllelenmelisin. Sen akıbetin odur. Ağza geleni televizyonda, kimesinin terbiyede ağza geleni tanışırsan. Sözlere dikkat edeceğim bir daha deyirəm, masalda kişi de var. Azerbaycan'da da kişi var, Azerbaycan'da da hamı kişilerdir, qeyrətli oğlanlardır. Sözlere dikkatli ol, sözü arkasında durabilmezsen bu sözler demeden. Kurban, seni gülleneme lazımdır, senin başka yolu yoktu seni. Kaldı ki İskender Həmidova, İskender Həmidov birinci bu masallıya girəndə xəbərdarlıq eləsəydi, onun qabına kişiler çıxardılar və onun cavabını da verərdilər. O xəbərsiz girib, xəbərsiz de çıxır. İndi bundan sonra o xəbərsiz gəlsin, ya xəbərsiz gəlsin. Dəxli yoxdur. Masallı kişiləri qurban ona cavab verəcəklər İskender Həmidova. Onda görəcəksən masalda kişi var ya yoxdur. İskender Həmidov hakimiyyət dövrü olub. İskender hakimiyyət dövründə Astara'da evlərə girdi, bomba qoydu, partlatdı, milləti soydu, taladı, qızılın, pulun yığışdırdı, əlindən götürdü, apardı. Sonra da girdi masallıya. Masallı da evlərə girdi, bomba qoydu, insanların ciddi döydü, söydü, əlindəki qızılın, pulun girdi, yığışdırdı, apardı. Masallıda heç kim İskender Həmidov, Lənkəranda masallıda heç kim İskender Həmidov görmək istəmir İskender Həmidov. Heç kim. O, xəbərdar elib gəlsəydi, o buradan salama çıxmazdı. Qaldı ki, mən 92-ci ildə İskender Həmidov Astara'ya girəndə, mən Qarabağda döyüşəndə İskender Həmidov Kəlbəcəri çatdı, mənə Ağdamda Füzulidə divanında sosdan mal çəkək, qırmızı mazar aşağı sağlı, bir karbanla, Adamiyan da açasın, bin zamur, Məzəli Tas, Qızıl Qaya Samracının dəhlizidir. Orada mən döyüşəndə İskender Həmidov Kəlbəcəri çatdı, Kəlbəcəri verdi onu. Sən hakimiyyəti dövründə qalqına görə Beysan. Sən bundan sonra ne edəcəksən qalqı? Yine Beysan. Bura sənin üçün Libiyədə, Suriyədə masalını qaçdırırsan, xalq ayaq altında qalır. Ali prezidentimiz var, Ali başkomandanımız var, gözəl prezidentimiz var, gözəl siyasətimiz var. Əsasını da qoruyur, insanların da qayğısına qalır. Hamı da prezidentin ətrafında birləşir və bundan sonra birləşəcək İskender Həmidov kimi, Qurban kimi, Nemət Ənov kimi, Nemət Süleynov kimi, o Mətəl Mütəlimov kimi ünsürləri biz aradan qaldıracaq. Millət aradan qaldıracaq. Heç prezidentə heç qalmayacaq. Millət bu insanları görmək istəmir. Millət buranı Suriyaya, Libya çevirmək istəmir. Biz firavan yaşayırıq. Belə də yaşamaq istəyirik. Azad yaşamaq istəyirik. Suveren yaşamaq istəyirik. Bunu da qoruyub saxlayacaq.